3 və daha çox uşaq olan ailələrə güzəş tətbiq oluna bilərmi? Ətraflı İTV Xəbərdə. Ağır qəza yük avtomobillərinin toqquşması nəticəsində 3 nəfər öldü. Fransa Ukraynada Rusiya qarşı əməliyyat keçirə bilər. Emmanuel Macron bunu istisna etmədi. Avropa İttifaqı müdafiə sənayesini inkişaf etdirmək üçün 2 milyard avro ayırır. İslandiyada vulkan yenidən fəallaşdı. Sakinlər şəhəri tərk edir. Bir daha hər vaxtınız xeyir olsun. Hörmətli tamaşaçılar, İTV Xəbərin saat 15 buraxılışı ilə studiyada Aysel Məmmətlidir. Doğma yurtdan didərgin düşən insanların taleləri həqiqətən də fərqlidir. Bəziləri ancaq xatirələrlə ovunur, bəziləri isə illərlə saxladığı əşyalara sığınır. Bu dəfəki qəhrəmanımız isə Kəlbəcərdən gətirdiyi və 30 il qoruyub saxladığı xilaskarından danışacaq. Gəlin tanış olaq. Kəlbəcər sakini Məhərrəm Rzayev 30 il əvvəl öz ata-baba yurdundan didərgin düşərkən arxamda gördüyünüz bu vilislə ailəsini xilas edə bilmişdi. İndi isə bir neçə aydan sonra bu ailə geri Kəlbəcərə dönəcək. Məhərrəm kişi artıq Vilisdə son sazlama işləri aparır. Hətta ailənin geri dönüşü üçün əlavə karavan da hazırlayıb. Bu maşın 67 yaşlı Məhərrəm dayıya ata yadigardır. Onu hər gün sazlayır, tozunu təmizləyirəm deyir. Bəlkə elə ona görədir ki, yaşı özündən də böyük olan 1953-cü il istehsalı avtomobil sanki bugün alınmış kimi görünür. Qar, buran, çovğun. Ümumiyyətlə, bu maşında yaxın qohumlarımla birlikdə 14 nəfər gəldik. 13 nəfər mənlə birlikdə, 14 nəfər və onun içində 5 nəfər körpə uşaq da vardı. Bu maşın bizi oradan xilas elədi, erməni caynağından qutardı. Ona görə bu maşını mən o vaxtdan elə həm ata yadigarı kimi, həm də ailə üzvümüzün biri kimi əzizləyirəm, qoruyuram, saxlayıram. Məhərrəm Rzayev arıçılıqla məşğuldur. Deyir, ötən ilim demək olar ki, Kəlbəcərdə keçdi. Qaydandan sonra qollarımı çırmayıb, maşında bəzi dəyişikliklər etməyə qərarı aldım. Kəlbəcər işğaldan azad alınandan sonra ictimai televiziya mən minnətdaram. O çəkiliş heyəti mən apardı Kəlbəcərə. Erməni onda yenicə çıxmışdı. O vaxtı lap dəhşətli idi oralarda vəziyyət. Sonralar mən fikirləşdim ki, əgər mən Kəlbəcərə daha biz gələsi olacaq, orada yaşamaq heç bir şərait yoxdur. Ona görə mən fikirləşdim ki, bu karavanı mən ərziyə gətirim. Bu açılan kravatlardır. Açılıb yığılır. Sonra bir nəfər burada yata bilir, üç nəfər. Burada da onun spesial xüsusi döşəyi var. Döşək indi o tərəfdədir. Buralar biri qab-qacaq yığmaq üçündür, belə. Sonra biri belə pal-paltar yığmaq üçündür. Kəlbəcər sakini nəvələrini də vətənpərvər ruhda böyüdüb. Hətta vətən uğrunda şəhid olan milli qəhrəman Mübariz İbrahimovun adını nəvəsinə qoyub. Mən öz maşını hazırlamışam. Babamı Kəlbəcərə gedəcəm. Mən babamdan, nənəmdən Kəlbəcər haqqında bir çox məlumat öyrənmişəm. Mən öz doğma yurduma səbirsizliklə getməyi gözləyirəm. Mən dərslərimi Kəlbəcərdə davam etdirməyi istəyirəm. Söhbətimizi bitirib Məhərrəm dayı və nəvələri ilə sağollaşırıq. Kəlbəcərdə görüşmək ümidi ilə. Rasim İslamov, Bəxtiyar Atayev, Aysən Ələkbərova, İTV Xəbər, Şəki. Əməkdaşlarımız Xocavənd rayonunun Tux kəndində olublar. Kəndin ən son görüntülərini şərhsiz təqdim edirik.
Qarabağda yerləşən digər tarixi abidələrimiz kimi Pənahəli xanın sarayı, türbə və məzarlarının da daxil olduğu kompleksdə erməni təcavüzünə məruz qalıb, imarəti dağıdılıb. Hazırda imarət kompleksi bərpa edilir. Yaxın gələcəkdə ora interaktiv muzey kimi fəaliyyət göstərəcək. İmarət kompleksi 18-ci əsrə aiddir. Qarabağın tarixini özündə cəmləyən bu abidə erməni təcavüzünə məruz qalıb. Ancaq indi deyə bilərik ki, həmin acılı günlər arxada qaldı. Çünki o bərpa olunur. Necə deyərlər, ağ günə çıxır. Qarabağ xanı Pənahəli xanın sarayını, xan nəslinin nümayəndələrinin türbə və məzarlarını, eləcə də atçılıq məkanını özündə birləşdirən kompleks 3,3 hektar ərazidə yerləşir. Burada xan nəslinə aid türbələrdən əlavə Natəvanın qəbrüstü abidəsi də var. 2020-ci ildə 20 noyabrında Ağdam azad olunandan sonra biz bura baxış keçirən vaxtı həmin bu Pənahəli xanın imarətində burada ermənilər tərəfindən mal qaranın saxlanılığı görmüşdük, yəni imarəti tamamilə dağıtmışdılar. Bu ərazidə gözəl böyük xan çınar ağaçları vardı. Həmin xan çınar ağaçlar da ermənilər tərəfindən kəsilərək yandırılmışdı və onun hal-hazırda bir nümunəsi olaraq burada qalır. Siz də özünüz də onu gördünüz. Digər bağları da tamamilə məhv ediblər. Demək olar ki, erməni vəhşiliyi Qarabağda, eləcə də Ağdamda özünü göstərmişdi. Aparılan arxeoloji təhqiqatlar zamanı ilkin mərhələdə qəbirlərin yeri müəyyən edilərək tariximizə dəyən ziyan öyrənilib. Aşkarlanan 213 məzarda sinə və başdaşları sındırılıb. Dağıdılan sərdəbələrdə isə ermənilər talançılıq məqsədi güdüblər. Növbəti mərhələdə qəbirlərin kimə məxsus olduğu dəqiqləşdiriləcək və üzərindəki qədim yazılar oxunacaq. İmarət kompleksinin divarı boyunca qəbirlərin üzəri beton qarışığı ilə örtülmüş. Və onun üzərində buradakı donsuluq təsərrüfatı üçün tikililər inşa edilmişdir. Bütün düşmənlər tərəfindən, işğalçılar tərəfindən tikilmiş bu döşəmə, beton döşəmə dağıdıldıqdan sonra onun altından qəbirlər aşkar olundu. Hazırda bərpa olunan abidənin konsept layihəsi 2022-ci ilin oktyabrında təsdiqlənib. Layihənin hazırlanması üçün arxiv sənədlərə baxılıb, Ağdamın axsaqqalları ilə söhbətlər aparılıb. Abidənin bərpasına yerli və xarici mütəxəssislər cəlb olunub. Qeyd edək ki, bərpa işləri yekunlaşandan sonra kompleks interaktiv muzey kimi fəaliyyət göstərəcək və ziyarətçilərin tariximizə nəzər salacağı məkan olacaq. Nərmin Malikqızı, Zaur Ağamir, ITV Xəbər. Hörmətli tamaşaçılar, imarətlə bağlı, görülən işlərlə bağlı Qarabağ gündəliyi verilişində daha ətraflı tanış ola bilərsiniz. Əvvəllər çox uşaqlı ailə deyəndə 5-7 və daha çox uşağa sahib ailələr ağla gəlirdi. İndi isə 3 uşağı böyütməyin özü də çətin məsələyə çevrilib. İndiki vaxtda ölkədə çox uşaqlı ailələrin sayına yenidən baxılması məsələsi gündəmdədir. Belə ki, 3-dən çox uşağı olan ailələrə də müavinətlərin verilməsi təklif olunur. Əgər təklif qəbul edilərsə, 110 min ailə bu hüquqdan yararlana biləcək. Özüm 350 manat maaş alıram. 350 manatdan 150 manat ev pulu verəndə 2 dənə uşağın 3 dənə uşağın evdə yeməyidir, dolanışıqdır, yoldaşım da işləməsə, çətin olur, çox çətin olur. Balacanın heç olmursa bir 100 mad, 150 mad ayda gəlir olur, xərci olur. Böyüklər yenə ilə. Azərbaycanda 2 milyon 239 min ailədən biri də Səmədovlardır. Ailə 5 nəfərdən ibarətdir. Ata fəhlə, ana isə xadimə işləyir. 3 uşağın dolanışığı isə qalıb Allahın ümidinə. Deyirlər, qəpiyi qəpiyə calayaraq günü çətinliklə başa vururlar. Səmədovlar kimi daha neçə-neçə az təminatlı ailənin üzləşdiyi problemlər bir neçə gün əvvəl Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin iclasında gündəm oldu. Daha yaxşı olardı ki, xüsusən də dünya praktikasında olduğu kimi, 3 və daha çox və ya 3-dən daha artıq uşaqlar çox ailəli uşaqlar sayılsın. Çünki məsələn, əgər biz çox ailəli uşaqlar anlayışını 5 deyil, 3-ə indirsək, yəni təbii ki, bunun maliyyə tutumunun hesablanmasına ehtiyac var. Avtomatik olaraq bu demək ki, 110 minən artıq ailə artıq bu hüquqdan yararlanıb bilənəcək.
Deputatın təklifini dəstəkləyən komitə sədri Musa Quliyev də çoxuşaqlı ailə anlayışına yenidən baxılmalı olduğunu bildirib. Sədr həmçinin məsələnin müvafiq icra hakimiyyəti orqanı ilə müzakirə edildiyini, bununla bağlı pozitiv fikirlərin olduğunu da qeyd edib. Əhalinin məsələyə münasibətinə gəlincə... Lazımdır. 3 uşaqlı, 2 uşaqlı, onsuz uşaq saxlamaq çox çətindir. Uşağı indiki zamanda böyütmək asan deyil, uşaq çətindir. Çünki bu uşağın pampirsi var, nə bilim, yeməyi var, filanı var. Onlar hamısı eyni başı uşağın bütün rəsxodu böyüdən daha çoxdur. Tanıdığım ailələr var, bəli. Yəni onlarda biraz maddi baxımdan çətinlikləri var. Yəni bu güzəşt olunsa, çox yaxşı olar. Mütəxəssislər qeyd edir ki, çoxuşaqlı ailələrin statusu hər ölkədə fərqli tənzimlənir. Demoqrafik göstəricilər aşağı düşdükdə, yəni ölənlərin sayı yeni doğulanların sayını üstələdikdə prosesi stimullaşdırmaq zərurəti yaranır. Belarusiyada məsələn 4 uşağı olan ailəyə mənzillər verilir və vergi güzəştləri edilir. Qardaş Türkiyə Respublikasında bir uşağa görə, deməli ilk uşağa görə 200 lirə, növbəti uşağa görə 400 lirə və növbəti uşağa görə 600 lirə və beləliklə də progresiv bir sosial müavinət sistemi var Türkiyədə. Məsələn, Rusiyada da bir başqa cürdür. Rusiyada misal üçün 3-dən çox olan, deməli, uşağı olan ailələrə əlavə sosial güzəştlər, mənzil, torpaq sahələri, eyni zamanda vergi güzəştləri və digər sosial xərcləri, onların səhiyyə tip xərcləri, eləcə də təhsil xərcləri dövlət tərəfindən qarşılanır. Bir sözlə, mütəxəssislər də, vətəndaşlar da təklifi təqdirə layiq hesab edirlər. Qaldı verilən təklifin qəbul olunub həyata keçirilməsi. Ləman Abbaslı, Rizvan Əkbərli, İTV Xəbər. Ağdaşda 3 yük avtomobilinin toqquşması nəticəsində 3 nəfər ölüb. Yol nəqliyyat hadisəsi gecə saatlarında Bakı-Qazax magistral yolunun Ağdaşın Ləki qəsəbəsindən keçən hissəsində qeydə alınıb. Qəza nəticəsində Rəşad Əliyev, Yasin Ağamədov, Yaşar Qarayev aldıqları xəsarətdən ölüblər. Teymur Ağamədov isə ağır yaralanıb. Yaralı Ağdaş rayon mərkəzi xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır. Maşını mənim yolun qırağında qırılmışdı. Bir də gördüm ki, bulut səs gəldi. Oradan qaça-qaça gəldim, gördüm maşınlar bir-birinə aşıb. Təzədən köməklə yatıb onun içindəşir. Sonra bir də gördüm ki, biri yerdə savalıyız. Elə ikisi yerdə sırada ölmüşdü. İsraildə Həmasın girovluğundakı insanların azad olunması tələbi ilə növbəti aksiya keçirilib. Minlərlə insan Təl-Əviv küçələrinə çıxaraq Netanyahu hökumətini girovların qaytarılmasına nail olmaq üçün Həmasla razılığa gəlməyə çağırıb. Aksiyada polislə toqquşma qeydə alınıb. Qeyd edək ki, Həmas oktyabrda edilən hücum zamanı ümumilikdə 252 nəfəri girov götürüb. Onlardan bir qismi əldə olunan razılıq əsasında azad edilib. İsrail-Həmas müharibəsinə qəza zolağında ölən fələstinlərin sayı 31.553 nəfərə çatıb. Bu arada Amerika Birləşmiş Ştatları və İordaniya qəza zolağına birgə humanitar yardım həyata keçirib. Birləşmiş Ştatların mərkəzi komandanlığından bildirilib ki, hərbi hava qüvvələri tərəfindən atılan yardımlar arasında İordaniyadan göndərilən ərzaq paketləri də var. Avropa İttifaqı müdafiə sənayesini inkişaf etdirmək üçün əlavə vəsait ayıracaq. Avropa Komissiyası müdafiə proqramları üçün təxminən 2 milyard avroluq fond ayırıb. Bu vəsaitin 500 milyonu hesabına 2025-ci ilin sonuna qədər hazırki sürsat istehsalını 2 dəfə artıraraq ildə 2 milyon mərmiyə çatdırılması nəzərdə tutulur. Rusiya Silahlı Qüvvələri Ukrayna vilayətlərinə 16 pilotsuz uçuş aparatı ilə hücumlar həyata keçirib. Hücumda istifadə olunan şahid dronlarından 14-ü vurulub. Cəbhədə isə 58 toqquşma qeydə alınıb. Rusiya ordusunun 30 hücumu dəf edilib. Öz növbəsində Rusiya Müdafiə Nazirliyi də Ukraynanın ölkənin regionlarına pualarla hücumlar həyata keçirdiyi barədə məlumat açıqlayıb. Qeyd olunub ki, onlardan 35-i məhv edilib və ya ələ keçirilib. Fransa Ukraynada Rusiyaya qarşı əməliyyat keçirə bilər. Bunu Fransa prezidenti Emmanuel Macron yerli mətbuata müsahibəsində deyib. O, Ukraynada Rusiya qoşunlarına qarşı dayanmaq üçün quruda əməliyyat keçirilə biləcəyini istisna eləməyib. Macron deyib ki, mən bu təşəbbüslə çıxış etmirəm və etməyəcəm də, amma ola bilsin ki, bu müəyyən məqamda zəruri sayılsın.
Bugün Rusiyada prezident seçkilərinin 3-cü, yəni sonuncu günüdür. Ölkənin Mərkəzi Seçki Komissiyasının bu səhər açıqladığı məlumata əsasən seçkilərdə iştirak artıq 61,37%-ə çatıb. Seçki bugün də davam edir. Seçkilərdə 4 namizəd, hazır ki prezident Vladimir Putin, Liberal Demokrat Partiyasının lideri Leonid Slutski, Rusiyanın Yeni Xalq Partiyasından Vladislav Davankov və Rusiya Komünist Partiyasının namizədi Nikolay Xaritonov mübarizə aparır. İslandiyada bir müddət əvvəl püskürən vulkan yenidən fəallaşıb. Bu, ötən ilin dekabrından bəri artıq 4-cü püskürmədir. Artıq səlahiyyətlilər Grindavik şəhərini boşaldır və hava həyəcanı siqnalı səslənir. Sakinlər əvvəllər belə halla rastlaşmadıqlarını deyirlər. Vulkandan axan lava vahiməli görüntü yaradıb. Novruzun gəlişinə artıq sayılı günlər qalıb. Hər bayram olduğu kimi bu bayramda şəhər müxtəlif atributlarla bəzədilib. Əməkdaşımız Ləman Abbaslı Novruz atributlarının hazırlandığı əməlatxanada olub. Gəlin izləyək. Hər kəs bunların hazır variantını görür. Bəs əslində bunlar necə hazırlanır? Biz həmin əməlatxanadayıq. Əlimdə gördüyünüz şəkər, bura, paxlava, səməni və bu kimi atributlar bu əməlatxanada hazırlanır. Burada rəssamından tutmuş dizaynerinə qədər hər kəs işindəki xüsusi incəlikləri nəzərə alır. Atributları hazırlayarkən düşündükləri əsas məsələ isə insanların bayram əhvalını daha da yüksəltməkdir. Məhz belə olduğu halda sifarişləri arta bilər. Sifarişləri vaxtında hazırlamaq üçün əməlatxanada qızğın iş gedir. Biz də onlara mani olmadan iş prosesi ilə tanış olduq. Bizə sifarişlər, müştərilər tərəfindən sifarişlər gəlir. O sifarişləri götürdükdən sonra təhvil verilir dizayn xidmətinə. Dizayn xidməti bu kompüter üzərində eskizləri hazırlayır. Şəkər, bura, paxlava bir sözlə Novruz nemətləri qədim adət-ənənənin tərkib hissəsi olsa da, bu əməlatxanada onların hazırlanmasında ən müasir üsullardan da istifadə edilir. Əvvəlcə 3D formada bunun bütün görünüşlərini işləyirik, virtual formada. Və burada da gördüyünüz kimi onun əlavə olaraq atributları var. Şəkər, bura, qoğal, paxlava, yumurta və əlavə digər şeylər. Ondan sonra 2D çizimdə bu gördüyünüz formada hazırlanır, kəsimə atılır və orada CNC stanokda kəsilir, hazırlanır, benoplastdan. Burada Novruz atributlarının hazırlanması onların növündən asılı olaraq müxtəlif zaman alır. Eskiz çəkilib bizə göndərilir. Eskizdən sonra biz bu vəziyyətə salırıq bunları, yəni qoğalı. Bu vəziyyətdən sonra hansı ki sürtmə işi aparılır, şəkər bura paxlavadır, yəni qoz fındıqdır. Qoz fındığın rahat, yəni bir saada bulan hamısını həll eləmək olar. Amma ən çətin olan şəkər buradır ki, onun üstündəki naxışları daha çox vaxt aparır. Sözsüz ki, bu əziyyətli işin insanlarda xoş təəssürat yaratması onların necə boyanacağından da asılı olacaq. Mən onun fon rəngi işləyirəm. Məsələn, burada gördüyünüz kimi, firuzəyi, sarı və yenə firuzəyi rəngləri işlədikdən sonra artıq üstündə eskizlər başlayıram işləməyə. Məsələn, Bahar qızın eskizini işlədikdən sonra boyanma prosesi başlayır. Bir yumurtanın üzərinə naxışları işləmək, şəkilləri çəkmək mənim haradasa 3-4 saat vaxtımı alır. Bu da yəni yumurtanın ölçüsündən asılı olur və naxışın mürəkkəbliyindən asılı olur. Kənardan böyük xonçanı xatırladan bu dekorlarda hər kəsin əməyi var. Onları ərsəyə gətirənləri siz də tanıdınız. Ləman Abbaslı, Qadir Əliyev, Fariz Quliyev, İTV Xəbər. Belə hörmətli tamaşaçılar, saat 15-ə olan xəbərləri izlədiniz. Salamat qalın.